Lyon'un akşam manzarasıydı. Lyon'da olan ikinci çaydı bu. Bir çay sol taraftaydı, bir de burada. Gördüğünüz gibi. Tepelik yerdi biraz. Buralarda New Lyon deyirlər. Old Lyon və yaxud da köhnə şəhər və yaxud da çər şəhər. Bakıda düşünmə. Elə. Oradan şəhərin qışı mənzərəsi görünür. Oralar təpərlikdir biraz. Buralar da təpərlikdir. Şəhərin ama bu tərəfi düzənlikdir. Özümü de çekeyim.